В эфире «Вестник Северодвинска» и мы продолжаем. Он руководил в самое тяжелое время как для города, так и для завода. Давид Пашаев вошел в историю как единственный руководитель производственных коллективов современной России, удостоенный высшего звания Героя России. Накануне в свет вышла книга «Эпоха Давида Пашаева». Rusiya Federasiyasının atom sualtı gəmi qarimi sənayesini tənəzzüldən xilas edən Davud Paşayev 1940-cı ildə Moskva vilayətinin Astaşova rayonunda anadan olmuşdur. Onun atası Hüseyin Kazımoğlu Paşayev Azərbaycanlı, anası Varvara Sergeyevna isə milliyyətcə Rus idi. Əslən Qazax rayonunun Daşsalanlı kəndindən olan Hüseyin Paşayevin ailəsi Sovet hakimiyyəti dövründə Slavetsk adalarına sürgün edilir. Davudun atası Hüseyin Paşayev burada ailə qurur və Davud dünyaya gəlir. Davud orta məktəbi bitirdikdən sonra Sverdlovsk Politexnik Institutunun atom reaktorları üzrə mühəndisliyi ixtisasını bitirir. Təyinatla Sivmaş zavoduna göndərilən Davud Paşayev burada usta köməkçisi, usta, sonradan gəmilərin hazırlandığı sexdə rəis müavini və rəis olur. Daha sonra Sivmaşın baş mühəndisi 1988-ci ildə isə Sivmaş Ümumi Kollektivinin qərarı ilə baş direktor seçilir. 1993-2004-cü illərdə Sivmaş və digər əlaqəli istehsal müəssisələrini birləşdirən Rusiya Dövlət Atom Gəmi Qarması Mərkəzinin baş direktoru 2004-cü ildə isə prezidenti təyin olunur. Bundan əlavə o, Sankt Peterburg Mühəndisliyi Akademiyasının həqiqi üzvü 2005-2008-ci illərdə Rusiya Federasiyasının prezidenti yanında İctimai Palatanın üzvü olur. Fəaliyyətinə görə Davud, Qırmızı Əmək Bayrağı ordeninə, Rusiyanın qəhrəmanı adına, 2 qat dövlət mükafatı laureatına layiq görülür və 2 dəfə Rusiyada ilin adamı seçilir. Davudun atası Hüseyin Paşayev ailəsi ilə birlikdə 1965-ci ildə Azərbaycana köçərək indiki Pirşağı qəsəbəsində safxoz direktoru işləyir. Davud isə hər yay ata-anasını, qardaş-bacısını görmək üçün Azərbaycana gələrmiş. 2000-ci ildə Davudun 60 illik yubileyini qeyd etmək üçün bütün ailəsi Pirşağıda yerləşən ata yerinə toplaşır. Sonra Davud ata-baba yurdu olan Qazax rayonunun Daşsalalı kəndinə gəlir və burada baba evində olur. Bu həmişə Daşsalalıda olan zaman deyirmiş ki, buranın havası mənə çox düşür. Atom sualtı gəmiləri hazırlanan Sivmaş zavodunda şualanma olduğuna görə o xərçəng xəstəliyinə tutulur və buna görə 4 dəfə əməliyyat keçirir. Rusiya üçün Davud Paşayevin ən böyük xidmətlərindən biri dünyanın ən nəhəng hərbi zavodlarından olan Sivmaşın qorunub saxlanılması olur. O həmçinin Severodvinsk şəhərini də qoruyub saxlayır. Çünki şəhər o zavoddan asılı idi. Sakinlərinin əksəriyyəti həmin zavodda işləyirdi. Əgər zavod bağlansa, hamı işsiz qalacaqdı. O həmişə istəyirdi ki, Azərbaycanla Rusiya çox yaxın dostluq münasibətlərində olsunlar. Həmişə Rusiyada yaşayan azərbaycanlıların problemləri ilə maraqlanırdı. Direktor olduğu zavodda da xeyli azərbaycanlı işləyirdi. Onun böyük övladı Oleg Paşayev hazırda Lukoil şirkətinin vitse-prezidenti vəzifəsində çalışır. 2010-cu ildə dünyasını dəyişən Davud öz istəyi ilə Severodvinsk şəhərində dəfn edilir. Demək olar ki, bütün şəhər həmin dəfn mərasimində iştirak edir. Çünki Davud Paşayev həmin şəhər sakinləri üçün birinci adam idi.